Salam, hər vaxtınız xeyir. Bu gün mən sizə Namazovun qiymətləndirmə tapşırıqları kitabından Rasional ədədlər üzrəndə əməllər testinin B variantının həllini izah edəcəyəm. Deməli, birinci də ifadənin qiymətini tapmaq tələb olunur. Bunun üçün mən əvvəlcə ə, verilmiş ədədi kvadratə yüksəltməliyəm. Qarışıq ədədi kvadratə yüksəltmək üçün onu əvvəlcə düzgün olmayan kəsrə çevirmək lazımdır. Deməli, mənfi 4/5-in kvadratı vurulsun -15/4 + bir dənə də burada 1/3-ümüz var. Bərabərdir. Əvvəl kvadratı üstə səsə. Mənfi ədədin kvadratı eləyir müsbət ədəd, eləyir 16 da 25 vurulsun -15/4 + 1/3. Deməli burada mən müsbət ədədi mənfi ədədə vuranda cavab mənfi ədəd elədiyinə görə birbaşa yazıram bərabərdir mənfi 25-nı 15-ə ixtisar gedir. Üstə qalır 5, məxrəcdə qalır 3. 4-lə də 16 ixtisar gedir. Surətdə 1, məxrəcdə 4. Qalanları yazıram. Mənfi deməli məxrəcdə qaldı. 4 vurulsun 3, üstə qaldı 5. Üstə gəl 3-də biri də yazıram. Bərabərdir. Birincini məxrəcinə saxlasam 12-də 5. Birincinin məxrəci 12 olduğuna görə, ikincini 12 12 də 12-yə gətirirəm. Üstə gəl 12-də 12-ni 3-ə böləndə 4. Bu da bərabərdir. Müstəlif işarələri içədə toplamaq üçün modulca böyükdə modulca c iç hqp modulca böyün işarəsini yazmaq lazımdır. 5dən 4 çıxanda 1, -12də 1. Bu isə testin cavabının A variantı olduğunu göstərir. 2-ci testimizdə A-nın B-nin qiymətləri verilibdir. Bu ifadənin qiymətini hesablayın. Deməli mən 1-ci mötərizənin içindən 3.4-ü ortaq vuruq çıxartdım

çıxma əvəz eləyirəm. Toplama ilə 2,78. Yenə biri müsbət, biri mənfi. Böyükdən kiçiyi çıxıram, böyükün işarəsi. 32-dən 2,78-ə çıxanda qalır -29,22. Deməli, doğru cavab A variantı. 3-cü testdə bu, bu hasilin, bu hasilin, bu hasilin, bu hasilə olan nisbətini tapın. Deməli, əvvəlcə birinci hasil hesablanmalıdır. Mənfi, düzgün olmayan kəsrə çevirirəm. Məxrəcini 7-də 21 üstünde de 4 çeyrende 25 vurulsun 11'de 11'i e 1'e vuran da 11 üstüne 3 çeyrende 14 beraber burada yalnız e sadece 7 ile 14 ıhtısar cedir 1 burada kalır 2 demeli cevabımız oldu 11'de 50 mevsiyle İkinci hasilimizi tapsaq, -4.8-i vurmalıyıq -2.5-ə. İki mənfi ədədin hasili müsbət ədəd elədiyinə görə, sadəcə olaraq cavabları bir-birinə vurub yazıram, cavab eləyir 12. İndi bunun buna olan nisbətini tapın deyir. -11.50 bölünsün 12. O da bərabərdir -11.50 vurulsun 12-nin tərsi, 12-də 1 bərabərdir. Burada yalnız 50 ilə 12-ni ixtisar edir, qalır 6, sürətdə qalır 25. Mənfi 11-i 6-ya vuran da 66, 25-i də 1-ə vuran da 25. İxtisar da yoxdur, elə belə olaraq qalır, cavab D variantı. 4-cü misalımız tənlikdir. Tənliyi həll etmək üçün əvvəlcə vurub mötərizəni açmaq lazımdır. Deməli 6 də 5-i vurmalıyam 0.6x bunu da a dəkəsrinə yazıram 0.6x çıxılsın 6 da 5i vurmalıyam 3də 2yə bərabərdir 4/2 + 1 tam 9/4 isə olduğu kimi yazıram vurmaları yerinə yetirəm bununla bu ixtisar gedir 5 ilə də 10 gedir surətdə 1 qalır məxrəcdə içə deməli alında cavab 1/2x çıxılsın burada 2 ilə 3 ixtisar gedir 1 3 qalır 9da 5 bərabərdir 4x + 1,9 da 4. 4x-i bu tərəfə keçirək, -9 da 5x və e, məcullar bir tərəfə, məlumlar bir tərəfə. 1/2x - 4x = 1,9 da 4 + 9 da 5. 9 da 4 ilə 9 da 5 toplayanda deyilir 9+9 10 üstünə 1 tam gələn deyilir 2 tam. 1/2x-dən də 4x çıxanda qalır -3 tam 1/2x. Bu artıq çox xırdalığına getmək lazım deyil, çünki bu hesablamaların hamısını artıq biz altıncı sinifdən bilirik. Burada da x-i tapmaq üçün hasili məlum vuruğa bölmək lazımdır. Cavab mənfi elədiyinə görə bir başa mənfini yazıram. 2-ni bunu düzgün onluq kəsrə çevirsəm 2.7 eləyir. 2.7-yə bölmək 7-ni 2-yə vurmaq deməkdir. Bu dəliy mənfi 7 də 4. Mənfi 7 də 4 cavabı isə C variantının onun gəlir. 5-ci testimiz. 5-ci testdə digər 3 ardıcıl tam ədədin cəmi. Ardıcıl tam ədədləri biz <coughs> modellə məsələlərini işləsək daha rahat olur. Ardıcıl dediyinə görə birinciyə bir dənə kvadrat eləyirəm, ikinciyə kvadrat + 1, üçüncü isə kvadrat + 2. Və bunların üçünün bir yerdə cəmi deyir -21-ə bərabərdir. Modellə məsələlərdən biz bilirik ki, -21-dən burada topladığımız ədədləri çıxmalıyam. -3 bərabərdir -24. Alınan cavabı kvadratların sayına bölməliyəm, -8. Deməli bu kvadratların hər biri -8-ə bərabərdir. Birinci ədədimiz -8, ikinci ədədimiz -7, üçüncü ədədimiz isə -6-dır. İndi bizə burada da ən böyüyünü tap dediyinə görə -6-nı doğru cavab olaraq qəbul edirik. Deməli 5-ci testin cavabı oldu mənfi -6 D variantı. 6-cı testdə 6-cı testdə tənasüb tənlikdir. Deməli, bu da mənfi ədəddir, bu da mənfi ədəddir. Tənasıbdə bilirik kənar ədədlərin hasil orta hədlərin hasilinə bərabərdir. Mənfinin mənfiyə vuranda müsbət elədiyinə görə yazıram 3 vurulsun 3x + 2 = 2 vurulsun 4x + 1. Urmanı yerinə yetirib mötərizələri açıram. 9x + 6 = 8x + 2. Məlumdur, bir tərəfə məsullar, bir tərəfə. 9x - 8x = 2 - 6. Burdan da 1x eləyir, o da x = -4. Deməli, cavab eləyir -4, C variantı. 6-cı testin cavabı idi bu. Keçdim 7-ci testə. 7-ci testdə deyir, ədədləri 0.1 də 9 və 8-də 1 hissələrinin cəmi 12.1 olan ədədi tapın. Əvvəlcə bu cəmi hesablayaq. Bunu adi kəsrə çevirsəm eləyir 9/3 üstə gəl 8d 1 bərabərdir 9 da 3 ixtisar gedir qalır 1/3 üstə gəl 8d 1 3d 8sı ortaq məxrəc 24d 8sin üstünə 3 yerdə 11 24d 11 deməli 24d 11 hissəsi 12.1 olan ədəd tapmaq üçün 12.1i 24d 11ə bölməliyəm 12.1 bölünsün 24d 11 bərabərdir sizin olmayan kəsi çevirsəm, onu da 121 bölmənə də vur 1000-lə əvəz eləsəm 11.24 11 ilə 11 121-i ixtisar gedir. 1 burada qalır 11. 10-la <coughs> da 24-ü ixtisar eləyəm. Eləsəm 5 burada qalır 12. Bərabərdir. 5 də 11-i də 12-yə vuranda 100 deməli 12 gəldiyində 132. O da bərabərdir. Böləndə də olur 26,4 tam. 4 doğru cavab B variant. 8-ci testdə yenə əməlləri yerinə yetirməkdir. Əvvəlcə sürəti hesablayaq. Deməli, sürəti hesablamaq üçün yazıram 10,9/3 - 1,4/3 = Bunlar ixtisar gedir, qalır 10,3/1 - 1,4/3. 3-nü 4, 4 ortaq məxrəc eləyir 12. 1,12də 4 - 1,12də 9 = Tam hissələri çıxmaq olur, amma kəsr surətləri eyni olduğuna görə burada onu parçalayıram. 9,12də 12-nin üstünə də 4 gələndə 16 - 1,12də 9 = 8, 12də 16-dan da 9 çıxanda qalır 7. Bunu da düzgün olmayan kəsrə çevirsəm 12də 8 sonciyə vuranda 96 üstünə də 7 gələndə 103. Deməli surətin cavabı oldu 12də 103. İndi 12də 103 bərabərdir. Surətdə oldu 12də 103, məxrəcdə də -2-nin -3-ün modul 3 eləyir vuranda eləyir -6. -ı. Deməli bunu buna bölməliyəm. Cavab eləyəcək 12də 103 bölünsün -6 -ı. bərabərdir. Cavabın işarəsi mənfi. 12də 103 6-ya bölmək 6-da 1-ə vurmaqdır. 6-da 1-ə vuranda da burada heç nə ixtisar etmir. Elə olduğu kimi qalır. Mənfi 12-ni 6-ya vuranda 72 üstə 103. Mənfi 72-də 103. Düzgün olmayan kəsirdir. Bunu da tam hissəsinə ayırsam, eləyir mənfi 1 tam 72-də 31 Bu isə doğru cavab B variantının olduğunu göstərir. 9-cu testdə yenə A-nın, B-nin qiymətləri verib ifadənin qiymətini tap deyilir. İfadənin qiymətini hesablamaq üçün A-nın yerinə yazıram -3.2. Bölünsün. -3-dən müsbət 2.2-ni toplayanda böyükdən kiçiyi çıxıb böyün işarəsi 0.8 mənfi eləyəcək. Mənfinin də kvadratı müsbət. 0.8-in kvadratı eləyir 0.64. Üstə gəl P-nin də yerinə -1/2 yazıram və -1/2-nin kubu bərabərdir. Bu bölməni asanlaşdırmaqdan ötürü yazıram mənfi 32 bölünsün 0.64 üstəgəl 1/2-nin kubu da eləyir -1/8 bərabərdir. Buların hər içisini vururam 100-ə mənfi də durur qabaqda. Üstə gəl 8də 1 bərabərdir. Bunlar da ixtisar gedir, qalır -5. 8də 1 də mənfidir. Mənfi -5 üstə gəl -8də 1 bu da eləyir bərabərdir mənfi -5 tam 8də 1. Deməli 9-cu testin cavabı eləyir A variantı. 10-cu testə yenə hesablamadı hesablamaq üçün moduldan çıxartmaq lazımdır əvvəlcə 7.4-ün modulu 7.4 bölünsün 2.1-in modulu 2.1 çıxılsın 3.2 vurulsun 1.5 bərabərdir bunu bölsəm eləyir 4 t'sın 3.2-ni də 1.5-ə vuran da 54.8 4-dən də 4.8 çıxanda qalır 0.8 doğru cavab C variantı İkinci testdə yenə əvvəlcə moduldan çıxardıq. Mənfi ədədin moduldan çıxanda eliyi müsbət ədəd vurulsun 0.2 - çıxılsın bu modul eliyi 6.6 bölünsün 2.2. Bərabərdir. 4.5-i 0.2-yə vuranda eliyi cavab mənfi ədəd olsa 0.9 - çıxılsın bunu da buna böləndə 3. Bu da bərabərdir -2.1.

2 bu isə A variantına uyğun gəlir. A-ya 5.2, deməli 1-ə C, 2-yə E, 3-ə A. Testlər haqqında bu qədər. Sağ olun, sizə uğurlar arzulayıram.